Rusiyanın törətdiyi müharibə cinayətlərinə görə məsuliyyətə cəlb edilməsi məqsədilə Ukraynada Ədalət naminə Birlik adlı konferans keçirilir. Konferansa Avropa Parlamentinin prezidenti Roberta Metsola da qatılıb. Ukrayna prezidenti Volodymyr Zelenski ilə görüşən Metsola bildirib ki, Rusiya elədiklərinə görə cəzalandırılmasa sülh olmayacaq. Ukrayna Rusiya üçün müharibə cinayətləri tribunalının yaradılması məqsədilə beynəlxalq tərəfdaşları bir araya gətirən hərbi cinayətlərə dair Ədalət naminə Birlik konferansına ev sahibliyi edir. Avropa Parlamentinin prezidenti Roberta Metsola da Ukraynada keçirilən toplantı ilə əlaqədar Lvova səfər edib. O, Ukraynada törədilən hərbi cinayətlərə görə məsuliyyət daşıyanların cəzalandırılmalı olduğunu bildirib. Masada çox yaxşı təkliflər gördük. Bununla bağlı BMT əməkdaşları ilə şəxsən görüşəcəyik. İlk növbədə sübutları toplamaq, daha sonra onları cinayət məsuliyyətinə cəlb eləmək üçün mexanizmlərin olması vacibdir. Xüsusi tribunal yaradılmalıdır. Artıq bunu necə edəcəyimizi deyil, nə vaxt edəcəyimizə qərar verməliyik. Söhbət məsuliyyət daşıyan şəxslərin, o cümlədən Vladimir Putinin məsuliyyətinə cəlb edilməsindən gedir. Bunsuz bizdə sülh olmayacaq. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen isə Brüsseldə Avropa İttifaqı səfirlərinin illik konferansında Ukraynaya təcavüzünə görə Rusiyanın cəzalandırılmasına çağırış edib. O, keçən il Buçada baş verənləri öz gözləri ilə gördüyünü, rusların bu cinayətlərə görə ədalət qarşısında hesab verməsi üçün əlindən gələni edəcəyini bildirib. Rusiyanın işğalı Ukraynaya ağlasığılmaz istirablar gətirib. Mülki əhaliyə, o cümlədən enerji və digər infrastruktur obyektlərinə qarşı birbaşa hücumlara dair sübutlar var. İşgəncə, pis rəftar, cinsi zorakılıq və edamların Rusiya qüvvələri tərəfindən törədildiyi məlumdur. Rusiyanın təcavüz cinayətlərini təqib etmək üçün xüsusi tribunal olmalıdır. Və mən fəxr edirəm ki, bu konfransda siz ilk addım olaraq təcavüz cinayətlərinin təqibi üzrə beynəlxalq mərkəzinin yaradılması haqqında saziş imzalayacaqsınız. Ursula von der Leyen həmçinin deyib ki, Ukraynada müharibədə törədilən cinayətlərin araşdırılması üçün Niderlandın Haqa şəhərində beynəlxalq mərkəz yaradılacaq və bu xüsusi hərbi tribunal üçün ilk addımdır. Qərb müttəfiqləri lazım olduğu vaxta qədər Ukraynanı dəstəkləyəcək. Bu barədə Vaşinqtonda Birləşmiş Ştatlar prezidenti Almaniya kansleri ilə keçirdiyi görüşdə bildirib. Biden Scholz-la görüşündə deyib ki, Almaniya Rusiyadan imtina etməklə tarixi dəyişikliyə imza atıb. Siz ölkənizdə tarixi dəyişikliklər etdiniz, müdafiə xərclərini artırdınız, enerji mənbələrini şaxələndirdiniz, Rusiyadan imtina etdiniz. Ukraynaya ən vacib təhlükəsizlik sistemlərini çatdırmaq üçün biz birlikdə çalışdıq. Sursat, artilleriya, tanklar, hava hücumundan müdafiə sistemləri, hər şeyi sinxron şəkildə etdik. Bu arada Birləşmiş Ştatlar Ukraynaya əsasən döyüş sursatı, mühəndis avadanlıqları və ehtiyat hissələri olmaqla 400 milyon dollarlıq yeni hərbi yardım paketi elan edib. Daha dəqiq desək, Vaşinqtonun Kiyevə ayırdığı 33-cü yardım paketinə HIMARS və haubitsalar, həmçinin Bradley piyada döyüş maşınları və digər avadanlıqlar daxildir.